mediasının durumu Azərbaycanda acınacaqlı vəziyyətdədir. Çox pisdir və ən kritik anlarını yaşayır, çox təəssüf ki. Bu, böyük bir ənənədir və bu ənənənin məhv olmasına qoymaq olmaz, qıymaq olmaz. Həm bunun obyektiv səbəbləri var, çünki elektron qəzetlər ortaya çıxıb və onlar tirajın çox hissəsini aparırlar. Amma bunun başqa səbəbləri də var ki, yayım imkanları məhduddur, reklam bazarı məhduddur və eyni zamanda da elektron çap versiyaların Azərbaycan ictimaiyyətinə çatdırılması imkanları olduqca problemlidir. Bu problemlər imkan vermir ki, çap mediası, print media özünü, belini doğrultsun və nisbətən bir qabağa sıçrayış göstərsin. Çox təəssüf ki, biz az qala, belə deyək, son illərini yaşayır deyə bir qənaətim var. Narahatam. Medianın hal-hazırda demək, siyasi düşərgələrdən dözümlülüyə ehtiyacı var. Bir, hakimiyyət düşərgəsi dözümlü yanaşmalıdır, onun müstəqil əmsalını artırmalıdır və eyni zamanda da müstəqil mətbuatın, print medianın reklam bazarına çıxış imkanlarını yaratmalıdır, mane olmamalıdır, satışına mane olmamalıdır və s. Müalif düşərgə də nəzarətində olan və yaxud da öz çevrəsində olan print media vahidlərinin nümunələrini azad ünvanlarda üzmə imkanı yaratmalıdır. Mümkün qədər dəstək verməlidir. Yəni, Azərbaycan print mediası Azərbaycanın ümumiyyətlə media ənənəsinin tək daşıyıcısıdır. Tariximiz ondan başlayır, mətbuat tarixi. Onların sıradan çıxmaması bir yana, onların inkişafı üçün, onların yüksəlməsi üçün əldə olan bütün imkanlardan istifadə eləmək lazımdır. Hal-hazırda bizə ən çox lazım olan şey reklamdır. İqtisadi asıllığımız aradan qalxmalıdır. Jurnalistlər yaxşı pul qazanmalıdırlar. Media sektorində pul olsa, bizim başqa sektorlardan da gəlişlərimiz olacaq buraya gələn. Eyni zamanda da ən yaxşılar buraya axın eləyəcək. İndi vəziyyət necədir? Ən yaxşılar, ən qabiliyyətlilər burada qazanma imkanı azdır deyə başqa sektora keçirlər. İstedadlı insanlar, hətta jurnalistlər başqa xidmət sektoruna keçirlər. İnformasiya xidməti sektorunda böhran yaşanır, səbəb də dediyim kimi maliyyə qıtlığıdır. Liderlər etibarlılıq əmsalını itiriblər və bu hazırda müxalifəti və onun komponentlərini təşkil edən qurumlar o insanlar tərəfindən yönəldilir ki, o insanlar 20 ildən çoxdur ki, vədlər verirlər. Hər seçkidə vəd verirlər. Ən müxtəlif vədlər verirlər. Onların heç bir doğrulmuyor. İnsanlar da, cəmiyyət də bu vədlərə baxır, onların doğrulmama faizini araşdırır və o artıq qərar qəbul edir ki, bunlara qoşulmamaq işin daha sağlam tərəfidir. Bir də bir məsələ var. Çox önəmli məsələdir. Azərbaycan müxalifəti Milli Azadlıq Hərəkatının ortaya çıxartdığı bir toplumun siyasətdəki hissəsidir. Bu həm yaxşıdır, həm də pisdir. Pis də ona görə ki, bu hissə, bu komanda 1993-cü ildə hakimiyyəti çox becərişsiz şəkildə təhvil veribdir. İndi dünyada olan nümunələr onu göstərir ki, xüsusilə də Türkiyədə olan son hadisələr, heç verməmək də olar. Bu hakimiyyət davam da edə bilərdir. Və bu, o cür hakimiyyətdən getmə bir ömür onları və onların timsalında da bütün cəmiyyəti və bizləri təqib edir. Xalqın hakimiyyətini bir qrup sürət suyunun timsalında bir qrup üsyançıya təhvil verməyin faturası hələ də o liderlərin, o komanda təmsilçilərinin belindədir. O səbəblərdən biri də budur. Ha,
Arif Hacılı mənim dostum olub, həbsxana yoldaşım olub, bir yerdə çörək gezmişik. 13 ay bir kamerada qalmışıq. Ağrılı, acılı günlərimiz olub. Amma mən hesab edirəm ki, həm buna görə, həm də bir siyasətçi kimi Arif Hacılı səhvlərə yol verib. Media quruluşuna ittiham yağdırmaq və onu suçlamaq, onu siyasi mövqeyinə görə təqib altına almaq və tərəfdarlarına hədəf göstərmək antidemokratikdir, qeyri-siyasidir, qeyri-etikdir və bunu kimi bir hərəkəti Arif Hacılı kimi təcrübəli adamın etməsi məni heyrətləndirir. Dost olmaq var ikən biz düşmən olduq. Yanlış siyasətinin və mətbuata onun timsalında yeni müsavatda yönəlik təqib və hədəf göstərmə kampaniyasına görə biz onunla yolları üst bütün və körpüləri belə qoparma durumuna gəldik. Bir siyasətçi üçün olduqca uğursuz və olduqca taleyəsiz bir məqamdır. Bir qəzet redaktoru üçün olduqca uğurlu və olduqca maraqlı bir səhifədir. Skandaldır. Yəni, media açısından çox gözəl bir şeydir, amma mən də bir insan kimi, Arif Fazıl ilə dostluğu olmuş və həbsxanada ağır günlər yaşamış bir insan kimi, əlbəttə ki, əzab çəkirəm bu məsələdən və suallar verirəm özümə ki, niyə belə oldu, olmaya bilərdimi? Amma eyni zamanda mən bir missiyanın və bir media quruluşunun, bir neçə media quruluşunun sahibi və rəhbəriyəm. Mən onları qorumasam, mənim kollektivimdə mənə hörmət olmaz və media təmsilçilərindən mənə hörmət olmaz. İndi yeni Müsavat qəzeti Müsavat partiyasına verdiyi, illərlə verdiyi təmənnasız media dəstəyini kəsdi. Belə demək olar. Bunun da səbəbi, yeganə səbəbi Müsavat partiyasının indiki başqanıdır. Çünki o adekvat olmayan, etik olmayan bir münasibət sərgilədi və mən də ona cavablar yazdım və ona başa salmağa çalışdım ki, media quruluşunun siyasi mövqeyi olmur. Olmayan bir siyasi mövqe sənin xoşuma gəlib-gəlməməsinin o barədə ifadə işlətmək də savadsızlığın nümunəsidir və eyni zamanda da mən həm də yandıran odur ki, Arif Hacılı bazı təhsili jurnalist olan bir siyasətçidir. Yəni, o bizi başa düşməlidir. O bizi daha çox dəstəkləməlidir. Tam tərsinə hər ildə bir dəfə, iki dəfə hansısa jurnalistdən skandal çıxardır Arif Hacılı. Müsavat 2016-cı ilin belə bu elə iyul ayında ən böyük parçalanmaya məruz qaldı. İndiyə qədər bu dərəcədə parçalanması olmamışdı. Yeni Müsavat qəzeti onun üstündən çıxdı. Biz əlimizi götürdük orada. Nəinki əlimizi götürdük, biz incidik orada. Biz küsdük o rəhbərlikdən. Bu çox böyük itkidir. Oradan Azər Ayxan kimi, oradan Etibar Seydağa kimi, oradan Ələsgər Süleymanov kimi adamlar getdilər, istifa verdilər, etiraz əlaməti olaraq. Bu elə-belə ki, deyil, bir sırabı bir üzv deyil. Bunlar bir media quruluşunun aparıcı simalarıdır. Bunlar illərini Müsavat Partiyasının xidmətində əritmiş, özü təmənnasız. Heç atalarına o qədər xidmət eləmiklər o insanlar. İnsanlardır və bunlar getdilər. Müsavat Partiyasındakı nüfuz dazometri yoxdur məndə. Yəni, bir cihazı qoyub orada o şqalanı mən ölçə bilmərəm. Arif Hacılı o partiyanın strukturlarına rəhbərliyə edən bir şəxsdir və eyni zamanda da müəyyən bir komandaya malik olan şəxsdir. Amma Arif Hacılının dövründə Müsavat Partiyası heç Rəsulzadənin o kritik sovetlər işğalından sonraki dövründən də daha dəhşətli böhrana girib. Yəni, bu bir bacarıqsızlığın, bu səriştəsizliyin və bu siyasətçi olaraq əlindən bir şey gəlməməyin nümunəsidir. Partiya kiçilə-kiçilə gedir. Bəlkə də Arif bəyə bu lazımdır, deyə bilmərəm. Öz təsərrüfatı olsun, balaca olsun. Amma müsavatçılara, bizə, Azərbaycana, müsavat tarixinə bu heç lazım deyil. Əlbəttə ki, iştirak edib mübarizə aparmaq daha effektlidir. Bu həm də imkan yaradır. Sən strukturlara yenidən baxış, həyata keçirirsən, sonra cəmiyyətə təmas imkanları yaranır. İmza toplama özü bir
təmas imkanlarıdır, ciddi bir prosesdir, siyasi prosesdir. Bu baxımdan mən aktiv boykotum, yaxud da aktiv belə deyək, mübarizənin tərəfindəyəm. Bunun olması daha məqsədə müvafiqdir. Amma sizin sualınız mənə bir pas atır. Mən çoxdan demək istədiyim bir sözü demək fürsəti əldə edirəm. Media quruluşları da, Müsavat Partiyası da, partiyanın təmsilçiləri də məndən tələb edirlər ki, referendumla münasibət bildirin. Yəni, hər kəsin bir mandatı var. Bir media quruluşunun rəhbəri hansısa bir hadisəyə münasibət bildirmir, münasibəti çap edir. Mən onun üçünəm. Tərəfdarların da, əleyhdarların da münasibətini çap eləmək üçün fədakarlıq edib o media quruluşunu saxlayıram. Əminliklə deyirəm ki, bu demokratiyanın gələcəyi və demokratiyanın özü əlifbası üçün uyğun bir addım deyil. Bir mənalıdır. Lakin bu addım hardan çıxdı və Azərbaycan hakimiyyəti bu addımı atmaq zərurəti nədən hiss etdi sualını araşdıranda mən görürəm ki, mənim ölkəmdə destabilizasiya hazırlayırlar, beynəlxalq böyük güclər. Və burada iqtidarda kimsə, ölkənin məsuliyyəti və stabilliyi kimin əlindədirsə, onun mövqələrinin keçici də olsa güclənməsi strateji olaraq işin xeyrinə ola bilir. Türkiyəni gördük, Ərəb ölkələrini gördük. Pərişan darmadağ. Niyə? Çünki orada kiçik bir dalğada iqtidarlar devrildi. İndi məlum olur ki, indi belə anlaşılır ki, sən demə heç devrilməməliymiş. Ərəb xalqına o sərf eləyərmiş ki, onlar hələ də qalsın iş başında, müəyyən bir məsafiyə qədər. İndi məlum olur ki, onu xarici güclər etmişlər. Sadəcə həmin müddət iqtidarı, istiqrarı, ölkəni təmsil edən qüvvələr o qədər düşük və zəif olublar ki, ilk dalğada çökdülər. Mən Azərbaycan iqtidarının ilk dalğada çökməməsinin tərəfindəyəm. Çünki mən ölkəmi çox istəyirəm. Və mən bir şeyi, siyasi səhnəni bütöv görməyə çalışan adamım. Mən bir qərərgahdan durub siyasətə baxmıram. O, oradan görünən nədir bilirsinizmi? Bu hakimiyyət keçsə, ölkədə təşəbbüsü götürəcək alternativ struktur yoxdur. Bir vaxtlar var idi. Müsavat Partiyası bütövlükdə var idi. Xalq Cəbhəsi Müsavat Azadlıq bloku var idi. Fragment olaraq müəyyən müddətlərdə var idi. Bu dəyişim böyük fəlakətlər verməzdi. Fərqli ideologiyalar gəlməzdi. Amma indi yoxdur. Ona görə də bu hakimiyyətin Azərbaycanın istiqrarını qoruyamağa məsul olan qüvvənin, hakimiyyət deməyən, kim qoruyursa, onun birinci zəif dalğalıca xarici güclərin təhriki ilə çökməsinin, getməsinin əleyhinəyə, güclənməsinin lehinəyə. Müzik